sizə uğurlar arzulayıram. Parlament seçkilərində və sizin haqqınızda mənim məlumatım var. Burada Azər haqqında dedilər, qalxırlar Milli Məclisə nəinki bir deputat, 125 deputat verməyə layiq bir halkdır, millət rayondur və veribdir vaxtı ilə də. Belə layiqli övladları da var. Da bugünkü seçkilərdə, bu il keçdi seçkilərdə namizədini verənlərin içərisində də həqiqətən də layiqli 5-6 namizəd var ki, parlamentdə nəyi qalxır Azərbaycanda təmsil etməyə layiqdırlar. Onlardan birisi də əlbəttə ki, sizsiniz. Mən gələk xanımın sizə verdiyi və siz verdiyi cavaba mən də bir qalxılı kimi ona cavab vermək istəyirəm. Azər Kərimli heç vaxt qalxdan seçilməyibdir xanım. Onu sizə kim deyibsə, kim deməyə sizə təklif edibsə, onlara deyin onu. Burada oturan qalxılların birisi durub, həqiqətən desə ki, onu qalxılar seçir, qalxılar seçməyibdir. O təyin olunubdur, həmişə də təyin olunubdur. Saran rayonlarına getməsin. Heç vaxtı layiq olmadı, inanmadı, etibar etmədiyi adamı seçmək. Ola bilər ki, qalxılardan kimlərsə, hansısa təziqlə, hansısa vasitələrlə, hansısa şeylərlə ona səs verməyə məcbur edilibdir. Ancaq öz ürəyində, vicdanıyla heç bir qalxılı ona səs verməyir. Babanızı da tanıyıram, atanızı da tanıyıram, kəndəsinizi də tanıyıram və bilirəm.